Vətən müharibəsinin daha bir şəhidi, çəşidiyatçımız Əmrah Qaraşovlu Məmmədov. Ermənlərin Talış kəndi istiqamətində hücumunun qarşısını aldıqdan sonra əks hücum əməliyyatı zamanı düşmənin döyüş postunu ələ keçirənlərdən biri də Əmrah olub. Düşmənə ağır zərbələrin vurulması əməliyyatlarının iştirakçısı olan Əmrah elə Talış kəndi istiqamətində də şəhadətə qovuşub. Bu şəhərdən getdi, getdi. Orda keşfiyət qorpasına yazıldı. Vurduğu deyətdi, döyüşə, döyüşdə də şəhid oldu. Yaralanmışdı yazıldı. Yaralanma baxmayaraq o görə döyüşə davam edəmişdi. Əmrah Qardaşoğlu Məmmədov Ağcaqəbədinin poladlı şəndində dünyaya göz açır. Əmrahın qalbi hələ uşaqlıqdan hər zaman vətən üçün döyünüb. Artıq böyüdükcə onun vətən istəyi də artıb. Hər zaman vətən torpağını işğaldan azad edilmiş görmək istəyib. İşqala altındakı ərazilərimizin düşməndən təmizlənməsində özünün də payının olmasını arzulayır. Nəhayət əmrah arzusuna çatır. Ermənistan silahlı qüvvələrinin hücumundan sonra Azərbaycan ordusunun əks hücum əməliyyatlarına başlaması ilə Əmrah da könüllü olaraq vətənin müdafiəsinə qalxır. Bizim torpaqlarımızı həddindən artıq sevirdi. Qarabağ torpağını. İstirdi ki, bir bəhrə versin xalqımıza o torpaqların geri qaytarılmasında onun da əməli və əməyi olsun. Əmrahın da tərkibində olduğu qrup düşmənin əsas hədəflərini məhv etmək tapşırığını layiqincə yerinə yetirir. Əskərlərimizin qarşısında geri çəkilən Ermənlər itirdikləri mövqeləri atəş altında saxlamağa çalışırlar. Həmin mövqelərə atılan mermilərdən birinin partlanması nəticəsində Əmrah şəhadətə qovuşur. Biz Sovet cənganımızdan çıxıb Erməni cənganımızdan qasanda Gəfəndən Erməni ən azı bir 6-7 sektordan bizə avtomat və pleyvət silahlanan və minmaylardan atış eddirlər. Həmin an hər kəs dan deyərə süpəl oldu və baxdım ki, mənim kəstcim olan Mamədov Əmrah Atəşərov. Ailə üzvlərinin bildirdiyinə görə, hələ müharibədən əvvəl Əmrah özünə yeni ev inşa etdirir. Artıq üç önüllü olaraq döyüşlərə yollandıqdan sonra qardaşı Allah verdiyə zəng edərək, "Qardaş, sənin oğlun olacaq. Ona mənim adımı qoy. Evimi də qardaşın balasının adına yazdır. Hər cür xəbərə də hazırlıqlı olun." deyir. Mən həmen en sali hərbçilərin qarşısına düşürtdüm. Bununla görüşdüm. Son görüşlərimiz ora qədər oldu. Yəni ondan bəri görə bilmədim. Ancaq telefon danışıqlarımız olub, WhatsApp yazışmalarımız olub. Mən də soruşdum, "Noldu? Nə nədir vəziyyət?" dedi ki, bəs hər şey hazırlıqlı ol. Mən şahid ol olacam. Deyərdi, yaxşı, yaxşı can amma, yəp yaxşıyam. Hər şey yerindədir. Heç nə yeyin almaq. Hər şey yaxşı olar. Vətənə, torpağa, bu yerə qaydacaq. Əmrahın vəsiyyətindən bir neçə gün sonra ailədə yeni bir oğlan övladı dünyaya gəlir. İndi bu evdə hər şeydən xəbərsiz olan körpə şahid əmisinin adını daşıyır. Elmir Həsənov, Daşkın Abdullayev, Elşən Əhmədov, Ağcabədi.